Salam əziz kimya sevərlər. Mən kimya müəlliməsi Gülnar İsmailova. Bugün sizə bir neçə sual izah verəcəm. Başlayalım ilkin sualdan. Maddələr 3 atomlu, doymuş spirtli və alkendir. Tərkiblərindəki karbon sayına baxsaq, hər ikisində bərabərdir. Molar kütləsi isə 3 atomlu spirt üçün M, alken üçün isə X-dir. İlk öncə biz 3 atomlu spirtin ümumi formulunu CN, H2N, plus 2, 3 atomlu olduğuna görə 3 OH-ı var. Ona görə oksigenin sayı 3 ədəd olacaq. Və bunun əmrini hesablasaq, bu bizə 14M plus 50-ni verəcək. Tamam. İndi biz alkeni yazsaq, CN H2N-dir. Niyə N yazdıq? Çünki karbon sayı N olaraq hər ikisində bərabərdir. Bu alkenin əmri bizə 14N-i verəcəkmi? İndi bizdə 14N plus 50 M-ə bərabərdirsə, 14N nəyə bərabər olar? Əlbəttə ki, M minus 50-yə bərabər olar. Baxırıq ki, bu isə A şərtində, yəni A variantında bizə verilib. Növbəti sualın izahına baxsaq, hansı reaksiya çöküntünün əmələ gəlməsi ilə məhluda axıra qədər gedir? İlkin reaksiya bizdə duz və əsas reaksiyasıdır. Bu reaksiyanın sona qədər getməsinin şərti hər iki maddə suda həll olmalı. Alınan maddənin birin çöküntü və yaxud da ki, az disosiyası edən maddə, yəni su alınmalıdır bu reaksiyadan. Baxsaq, bizdə hər iki tərəfdən natriumun biri əsasıdır, biri isə duzudur. Demək ki, natriumun duzları, həmçində natrium qələmi metal olduğuna görə əsası da suda həll olur. Artıq bunun alınan birləşmələrdə, natriumlu birləşmələrdirsə, uşaqlar, baxın, bu da suda həll olur. Və biz bu reaksiyadan natrium karbonatı suya alacaq. Yəni, reaksiya axıra qədər gedir getməyinə. Amma bu reaksiyadan çöküntü alınmır. Az disosiyasiya edən su alındığına görə bu axıra qədər gedir. B variantına baxsaq, reaksiya daxil olan maddələr barium nitratdır və natrium karbonatdır. Reaksiyadan biz barium karbonatı alınan maddələri qeyd etsək və reaksiyadan biz natrium nitratı alacağıq. Baxırıq ki, bizdən barium karbonat suda həll olmayıb çöküntü verdiyinə görə bu reaksiya axıra qədər gedəcək. Yəni, götürülmüş maddələrin hər ikisi suda həll olur, nitratın bütün duzları, natriumun bütün duzları həll olur. Və reaksiyadan alınan bu barium karbonat çöküntü olduğuna görə reaksiya axıra qədər gedir çöküntünün alınması ilə. Demək, doğru şərtimiz elə B variantı olar. Növbəti suala baxsaq, kalsium magnezyumdan ibarət 16 qram qarışığın artıq miqdarda götürülmüş xlorid turşusu ilə reaksiyasından 0,6 mol hidrogen alınmışdırsa, bu qarışıqda neçə qram kalsium olmuşdur? İlk öncə bizə verilən maddələr magnezyum, kalsiumdur. Deyək ki, biz kalsiumu başlanışda X, magnezyumu Y mol götürürsək, bizim kalsiumun kütləsi 40X, magnezyum isə 24Y olacaq. İndi bizdən 40X və 24Y cəminin 16 qram olduğu verilib testimizdə və deyilir ki, alınan hidrogen 0,6 moldur. Diqqətli olsaq, biz bilirdik ki, metallar valentliyinin yarısı qədər duru turşulardan, amfoter metallar isə qələvidən hidrogeni çıxardacaqdır. Aha, o şərti uyğun olaraq, bu hansı metallar həmçində hidrogendən öndə yerləşən metallar? Bizdə kalsiumda, magnezyumda hidrogendən öndə yerləşib və turşu olaraq da hansı turşulardan hidrogen ayrılmırdı, bunu da bilməliyik. Qatı sulfat, qatı və duru nitratdan heç zaman hidrogen almırdıq. Amma geridə qalan turşulardan biz metallarla reaksiyasından hidrogen alacaq. Metalın valentliyinin yarısı qədər. Aha, bu şərti də bildiksə, bizdə kalsiumun valentliyi nə qədərdir? 2-dir. 2-ni 2-yə bölsək, yarısı dediyinə görə, bizdən 1 mol, demək ki, nə alacaq hidrogen? Yəni, 1 mol kalsiumdan biz 1 mol hidrogen alacağıq. Aha, X mol kalsiumdan o zaman biz elə X mol hidrogen alarıq. Magnezyumda həmin qayda ilə 2 valentli olduğuna görə Y mol magnezyumdan Y mol biz hidrogen alardıq. İndi bu ikisinin cəmi 0,6-dır. Sistem tənliyimizi həll etsək biz, ikinci tənliyi 40-a vuran zaman 16Y bərabərdir bizdə. Demək ki, 8 alırdıq. Y üçün 0,5 alırıq. X üçün isə 0,1 alardıq mı? Yəni, bu Y-in qiymətini getirib bu təlikdə yerinə qoysaq. Bizə də deyir ki, kütləsini tapın. Aha, biz kalsiumun molunun X olduğunu, yəni 0,1 mol olduğunu
Bildiksə kütləsinə də, yəni emirinə də vursaq, kütləsini tapmış olardıq ki, bu bizə neçə verəcək? 4 verəcək. Baxırıq ki, 4 A variantında verilmişdir. Növbəti suala baxsaq, bizə deyilir ki, eyni maddələrin qarışdırılan məhlulları birinci və ikinci məhluldur. Kütləsi məhlulun birində X, digərində Z-dir. Qatlıq isə birinci məhlul üçün Y, ikinci məhlul üçün 4Y-dir. Alınan məhlulun qatlığı isə 2Y-dir. Bunu biz M1 omega 1 üzərinə gələk, M2 omega 2 bərabərdir M son omega son düsturundan işləsək. İndi bizim birinci maddə məhlulun kütləsi X-dirsa, qatlığı nə qədərdir? Y. Yəni X plus Y, indi özür istəyirəm, XY hasili plus Z-i bilmirik. Hələ ki, məhlulun kütləsi nə qədərdir? 4Y-ə bunu vurardıq. Bu bərabərdir bizdə M son. M sonun yerinə biz X plus Z-i yaza bilərdikmi? Yəni, götürülmüş məhlulların kütlələri cəmini. Amma bizə indi qatlıq isə 2Y verilib. Hər tərəfə baxsaq, Y-lər ixtisar gedərmi? Yəni, hər tərəf Y-ə bölsək, X plus Z cəmi bizə verəcək. 2X plus, üzr istəyirəm, burada 4-ü də var, 4Z. Aha, 2X plus 2Z, biz X 3-ün nə alarıq? 2Z.